Salam əziz dostlar, xoş gəldik sizləri. Gözəl bir gündə Xırdalanda Ağpark yaşayış kompleksində 16 mərtəbəli binanın 11-ci mərtəbəsində 2 otaqdan 3 otağa pirdelko olunan 83 kvadrat metr yaşayış sahəsi olan mənzil çəkib təqdim edirəm. Mənzilin giriş hissəsi təmirlidir, yaşayışa tam hazırdır. Çox münasib qiymətə satışa çıxardıb, təcili satılır, nağd şəkildə satılır. Bura mənzilin yataq otaqlarından biridir. Mənzildə az bir müddət yaşayış olub. Sərgəli təmirlidir. Tavan hissəsi gördüyünüz kimi dizaynla, fiqurlarla yığılıb. Mənzilə yaşayış üçün xərç tələb etmir. Kombi, radiatorlarına, aparatına, mətbəx mebilinə kimi, qazına, aspiratoruna kimi hər bir şey var. Gördüyünüz kimi otaqlarda tam sərgəli, təmirli. Mənzildir. 83 kvadrat metr sahəsi var. 2 otaqdan 3 otağa düzəlib. İstəsəniz bu otağı eyvandan da keçid edə bilərsiniz. Bax, gördüyünüz kimi Ağpark yaşayış kompleksinin binalarıdır. Ağpark yaşayış kompleksi haqqında uzun-uzadı danışmaq olar. Burada sakinlərin rahatlığı üçün hər bir şəraitlər yaradılıb. Burada qazın sayğacı kompi aparatının yeri gördüyünüz kimi eyvanı da genişdir. Bu otağa birbaşa eyvandan çıxış giriş də etmək olar. Eyvanda plastik pəncərəyə və yaxud da cam balkonuna yığmaq olar. Bu gördüyünüz kimi mənzilin giriş hissəsidir. Burada evin bax düz qapı mətbəx. Burada evin zalıdır. Gördüyünüz kimi evin qonaq otağı da sərgəli təmirlidir, radiatoruna kimi hər biri quraşdırılıb. Qazı, suyu, işığı hər biri daimidir. Həşrat 3 kvadrat metrdir. 16 mərtəbəli binanın 11-ci mərtəbəsindədir. Çox münasib bir qiymətdir. Sanitar qovşaqdır. Sanitar qovşaqda tam təchizat olunub. İşlək vəziyyətdədir. 83 kvadrat metr 3 otaqlı mənzil satışa çıxarılıb 65 min manata. Real alıcıya yerində indirimdə etmək mümkündür. Bax, gördüyünüz kimi mətbəx mebili də hazır, quraşdırılıb. Əziz dostlar, kanala abunə olun. Abunə olun ki, hər gün yenilənən evlərdən və yaxud da ki, əmlak bazarında qiymətlərlə maraqlanırsınızsa, abunə olun ki, satışa çıxan yeni evlərdən ilk siz xəbərdar olasınız. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.